Həftənin ilk yarısının əsas məsələlərini sosial şəbəkə fəalı influencer Demagog ilə müzakirə edəcəyik. Üzərində dayandığımız mövzular da bunlardır. Erməni əskəri öləndə hara düşür? Soyducu ilə canlı bağlantı. Çərpələng uçuranlar Kəlbəcərdə endirilən erməni dronu bizə nələri deyir? Bon anniversary. Paşinyan ad günündə Fransaya niyə getmişdi və hansı hədiyyəni aldı? Seçki hazırlaşan Ermənistanda növbəti böyük qalmaqal yaşanmaqdadır. Övladları müharibədə itkin düşmüş ailələr iddia edirlər ki, onların cəsədləri xeyli müddətdir morqda, soyducuda saxlanılır. Doğmalarının cəsədlərinin verilməsi tələbi ilə aksiya keçirən əsgər ailələri İravanda bir neçə yolu da bağlayıblar. Onların iddiaları əvvəlcə sadə riyazi məntiqə dayanırdı. Ermənistan hakimiyyətinin morqlara göndərdiyi cəsədlər Qarabağdan tapıldığı rəsmən elan olunan cəsədlərin sayından daha çoxdur. Bir dəqiqə deyən, mən bloger adamam, riyaziyyatla həmişə aramızda bərdə olub. Sadə dildə izah eləmək olar. Yəni, rəsmi İravan Qarabağdan X sayda əskərin cəsədlərinin tapıldığını elan eləyibsə, morqlara X plus N sayda cəsədi yerləşdirilib. Bu da təbii, sual doğrudur ki, əgər pişikdirsə, onda ət anı. Yəni, bir çox əskər ailələri hələ də itkin düşmüş övladları haqqında heç bir informasiya almayıblar, əvəzində morqlar naməlum meyidlərlə doludur. Rəsmi instansiyalar bu məlumatı təkzib etmədilər. Səhiyyə Nazirliyi sadəcə bildirdi ki, həmin cəsədlərin hələ kimliyi müəyyən edilmədiyi üçün soyuducuda saxlayırlar. Axı, müharibənin qurtarmağının bugün sabah 7 aya tamam olacaq. Meyitləri 7 ay soyuducuda saxlamaq nəyə lazımdır ki? Məsələ ondadır ki, Ermənistanda müharibə vaxtı verilən itkilərin sayı hələ indiyə qədər də dəqiq açıqlanmayıb. Müharibənin yenicə bitdiyi günlərdə həmin ölkənin Səhiyyə Nazirliyi 2300-dən artıq itkilərin olduğunu bildirmişdi. O vaxt müxalifət 4700 əskərin öldüyünü deyirdi. Rəqəmləri darta-darta gətirib, mart ayında qeyri-rəsmi açıqlanan 5000-ə çatdırıblar, amma bu da son deyil. Söhbət orta əsrlərdən getmir axı. 21-ci əsrdə belə bir hal mümkün deyil ki, az qala 7 ay ərzində itkilərin sayı dəqiqləşdirilə bilinməsin. Görünür, Ermənistan hakimiyyəti sadəcə o rəqəmi açıqlamaq istəmir. Buna görə də bir çox cəsədləri kimliyini müəyyənləşdirmək üçün ekspertiza aparılır bəhanəsi ilə soyuducuda saxlayırlar. Heç bir genetik ekspertiza 7 ay çəkə bilməz. Görünür, itkilərin real mənzərəsi o qədər dəhşətlidir ki, Ermənistan hakimiyyəti hələ də 7 ay keçməsinə baxmayaraq da real rəqəmləri səsləndirməyə cəsarət etmir və ölənlərin adlarını 5-5, 10-10, 15-15 açıqlamaqla cəmiyyəti tədricən alışdırmaq istəyir. Görəsən, o yazıq meyitlər danışa bilsəydilər, onları bu hala salanlara, öləndən sonra da rahatlıq tapmağa imkan verməyənlərə nə deyərdilər? Bəlkə özlərindən soruşaq. Əstağfurullah, kimdən? Meyitlərdən? Beləliklə, Akopyan adına, nə idi o? Məhkəmə Tibbi Ekspertiza İnstitutunun Elmi Praktik Mərkəzinin morqunun soyuducusu ilə Skype bağlantımız olmalıdır. Yəni, orada internet var? Niyə də olmasın ki? Onda bəlkə Zoom konferansı təşkil eləyək, hamı qoşulsun, söhbət də bir dəfəlik bağlansın. Yox, məsulluq davam etsə, yaxşıdır. Beləliklə, sıravi Aşot xəttə olmalıdır. Necəsiz orada vəziyyət necədir? Soyuqdur. Təsəvvür eləyirəm. Eləyə bilməzsiz. Çox soyuqdur. Nə etmək olar? Əgər qaynar nöqtəyə can atırsansa, soyuğu da gözə almalısan. Mənə elə gəlir ki, belə bir prinsip heç yerdə yazılmayıb. Onu siz özünüzdən uydurursunuz. Zimvor, sən ölmüsən, ona görə də mənə irad tuta bilməzsən. Mən ölmüşəm və Azərbaycan televiziyasına müsahibə verirəm. Ara, onda belə çıxır ki, biz Bakını tutmuşuq. Hə. Ona görə də çəkinmə, rahat danışa bilərsən. Deyə görə, necə oldu, başıva nə gəldi? Maşında gedirdik, birdən yuxarıdan nəsə uğultu eşidildi. Başımızı qaldırmaq istəyəndə partlayış oldu. Hər şey əvvəlcə çox istiləndi. Sonra da soyudu.
Bir ışık gördüm. Məlum oldu ki, morgun lampasıdır. İndi burada donuruq. Erməni əskəri möhkəm olmalıdır, Zinvor. Döz. Əgər həyatda ikinci dəfə gəlsən, yenə Qarabağa gedərdinmi? Ara, mən heç birinci dəfəsində də getmək istəmirdim. Zorla basıb apardılar. Axırı da belə. Sizin sayınız haqqında 7 aydır mübahisə gedir. Əslində nə qədərsiz? Çox. Yaxşı. Miting keçirən qohumlarına bir sözün, sovun. Darıxmasınlar. Bizi burdan yavaş-yavaş buraxırlar. Mənim də növbəm çatacaq. Görüşərik. Sağlıq olsun. Bir daha xatırladım ki, bizimlə Skype bağlantısında Akopyan adına nə idi o? Məhkəmə Tibbi Ekspertiza İnstitutunun Elmi Praktik Mərkəzində morqunun soyuducusundan Zinvor Aşotu idi. İrəvanın küçələrində morqdakı meyitlərin mübahisəsi gedən, zinvorların ruhları morqun soyuducusunun üzərində fırlanan günlərdə Azərbaycan ordusu Kəlbəcərdə göydən yerə bir erməni ruhunu yox, dronunu endirdi. Hərçənd dron deyəndə ağlına bayraqdar və harop gələn, bizlər üçün çərpələngə daha çox oxşayan bu nəsnə Grifon 12 pilotsuz uçuş aparatıdır. Rusiyada istehsal olunan Grifon 12 pilotsuz uçuş aparatı real vaxt rejimində video müşahidə aparılması məqsədi ilə nəzərdə tutulub. O, əsasən mülki sferada işlədilmək üçün layihələndirilib. Əsas funksiyası ərazinin aero çəkilişini həyata keçirməkdir. Geologiya, kartografiya, topografiya sahələrində tətbiq edilə bilər. Qiymət baxımından ən ucuz pualardan biri sayılır. Onu haviyə həm əldən, həm də xüsusi katapult vasitəsilə buraxmaq olur. Havada 3 saata yaxın qala və 120 km məsafəyə uça bilir. Göründüyü kimi, Grifon 12 aparatından əsasən kartografiya və topografiya, xəritə çəkmə məqsədləri ilə istifadə olunur. Başqa sözlə, çox güman ki, ermənilər onunla sərhəd zonasının kartografiyasını dəqiqləşdirməyə çalışırlarmış. Bu, o deməkdir ki, Kəlbəcərdə 6 nəfər təxribatçı girov götürüləndən sonra ermənilər ora artıq müşahidə üçün yaxınlaşmağı da qorxurlar və artıq bu məqsədlərlə drondan istifadə edirlər. Bəs axı öz Telegram kanallarında yazırlar ki, erməni əskərləri belə divdi, elə əjdahadı, Azərbaycan əskəri ilə üz-üzə diyanıb. Fakt ortadadır. Ermənilər artıq hətta müşahidə üçün belə Azərbaycanlıların olduğu əraziyə yaxınlaşmaqdan qorxurlar və əraziyə birbaşa yox, hətta Paşinyanın binokul vasitəsilə də yox, dron vasitəsilə baxmağı üstün tuturlar. Azərbaycan xalqının kobud, amma gözəl bir məsəli var. İtdən soruşurlar ki, niyə hürürsən? Deyir, qorxuduram. Soruşurlar, bəs hürəndə niyə əsirsən? Deyir, çünki özüm də qorxuram. Ermənilər hazırda Azərbaycandan, Azərbaycan əskərindən həqiqətən qorxurlar və onların çığır-bağırları, yaxa yırtmaları da daha çox özləri qorxduqlarına görədir. Həm də onun üçün qorxurlar ki, bel bağladıqları ilə də Azərbaycanın daha yaxşı işlədiyini görürlər. Ermənilərin ən böyük ümidi hər zaman kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı idi. Amma sərhədlərdə gərginlik başlanandan bəri KTMT erməniləri məmnun salacaq, bircə dənə də bəyanat verməyib. Uzağa getmək, daha doğrusu uçmaq lazım deyil. Ermənilərin KTMT-nin bir üzvündən, Rusiyadan aldıqları dron da yerə KTMT-nin o biri üzvünün düzəltdiyi texnika ilə endirilib. Belarusun istehsal etdiyi Graza S kompleksi məxsus olaraq pilotsuz uçan aparatlarla mübarizə üçün nəzərdə tutulub. Azərbaycan həmin kompleksi alandan sonra bu həftə ilk dəfə tətbiq edib. Özü yeriyən avtomobil şasisində qurulan Graza S sistemi ən son hərbi texnologiyalardan sayılır. O, 2017-ci ildə istismara daxil edilib. Kompleks təkcə puaları deyil, onların uçuşunu müəyyən edən yerüstü stansiyaların idarə etmə kanallarını da aşkarlaya bilir. Bundan sonra kompleksin operatoru növbəti tədbirlərin alqoritmini seçir. Məsələn, 10 kilometrdən 50 kilometrə qədər məsafədə radioelektron vasitələrlə puanın idarə etmə kanalının boğulması mümkündür. Graza S stansiyasının eyni imkanları aviasiya vasitələrinə qarşı da tətbiq edə bildiyi ehtimal olunur. Amerika Birləşmiş Ştatlarının müstəqillik müharibəsi vaxtı Vaşinqtonun ordusunda xeyli muzlu Prussiya əskərləri var idi. Eyni zamanda Britaniya ordusunda da pul qarşılığına cəlb olunmuş Prussiyalı döyüşçülər xidmət edirdilər. Belə çıxırdı ki, almanlar almanlarla savaşırlar ki, ingilislər ingilislərdən azad olsunlar.
Bizim halda KTMT'nin bir üzvünün yarattığı dron KTMT'nin ikinci üzvü tərəfindən havaya qaldırılır və KTMT'nin üçüncü üzvünün istehsal edib münaqişənin KTMT üzvü olmayan tərəfinə satdığı texnika ilə yerə endirilirsə... Nə qıtımıtı qıtımıtı salmışsan, yanıltmac deyirsən? Hə, vallahi elə həqiqətən yanıltmacdır. Ona görə də KTMT'dən əli üzülən Paşinyanın öz ad günündə Fransaya səfər etməsində təcrüblə işinə yox idi. Ermənistanın baş nazirinin səlahiyyətlərinin icraçısı öz ad günündə Fransaya ardınca Belçikaya səfər etməklə sanki demək istəyirdi ki, mənə hədiyyə verin. Fransızlar da verdilər. Putin də onu təbrik eləmişdi də, nədir gözü doymayıb? Eləmişdi, amma deyəsən Paşinyan daha Putinin hədiyyələrini istəmir və fransızlar da öz ad günü təbriklərini səsləndirdilər. Macron Paşinyanla görüşündə erməni pərəstliyidən başqa heç bir əsası olmayan iki fikir söylədi. Azərbaycan Ermənistanın suveren ərazilərini tərk etməlidir və hərbi əsirlər hamının hamıya prinsipi ilə dəyişdirilməlidir. Azərbaycan tərəfin buna verdiyi cavabda çox incə bir diplomatik yumor var idi. Əgər ermənilər itkin saydıqları əsirlərin harda gizlədildiyini bilmək istəyirlərsə, onda soyducuya baxsınlar. Azərbaycan hərbiçiləri öz doğma torpaqlarında xidmət göstərirlər. Təəssüflə bildiririk ki, Fransa 1997-ci ildən həm sədr qismində fəaliyyət göstərsə də, heç zaman Ermənistan qoşunlarının işğal altında olan Azərbaycan torpaqlarından çıxarılması ilə əlaqədar çağırış etməyib. Fransanın qəti şəkildə regiona qayıtması barədə açıqlama isə anlaşılan deyil. Fransa həm sədr ölkədir və bu statusda 1997-ci ildən regional proseslərdə iştirak edir. Sir deyil ki, Fransanın Ermənistana xüsusi rəğbəti var, amma Minsk qrupunun həm sədri kimi bu ölkə rəsmi neytrallığını saxlamalıdır. Fransa Milli Məclisinin sədri Richard Ferrand Paşinyanla görüşündə belə bir cümlə işlədib. Erməni xalqına çatdırın ki, Fransa Ermənistanın tərəfindədir. Oui. Macron isə deyir ki, ölkəsi vasitəçilik eləməyə hazırdır. Erdoğanın sözü olmasın, Sayın Macron, siz tarixi də bilmirsiniz. Vasitəçiliyiniz zaten ona görə baş tutmadı ki, Fransa Ermənistanın tərəfində idi. Əgər yenə də tərəf tutmaqda davam edirsə, bundan sonra hansı vasitəçilik ola bilər? Axı, vasitəçiliyin birinci şərti tərəflərin heç birinin yanında olmamaq, ikisindən də eyni məsafədə durmaqdır. Məhz buna görə, Paşinyanın Parisdə səsləndirdiyi təklif, yəni ATƏT-in Minsk qrupunun biri Fransa olan həmsədirlərinin iştirakı ilə Qarabağın statusu ilə bağlı danışıqların bərpa olunması absurd görünür. Həm vasitəçilər tərəf olduqlarını açıq şəkildə deyirlər, həm də problemin özü o vaxt problem sayılır ki, hər iki tərəf onu etiraf eləsin. Azərbaycanın bu məsələdə tutduğu mövqe olduqca uğurlu və ağıllıdır. Biz deyirik ki, problem yoxdur. Siz var deyirsinizsə, gedin özünüz üçün həll eləyin. Hər halda Macron Paşinyanın ad gününü təbrik etməyə ən azından çalışdı. Fransada yaşayan ermənilərdən fərqli olaraq onlar ölkələrinin baş kapitulyantlarını təhqirlə qarşıladılar. Fransa Milli Məclisinin sədri Richard Ferrandla görüşdə Paşinyan belə bir söz işlətdi. İstəyirik ki, Fransa Ermənistandakı mövcudluğunu artırsın. Bu sözü ölkədəki seçki qabağı daxili siyasi kontekstdə nəzərdən keçirmək daha maraqlıdır. Bir tərəfdən, Paşinyan hakimiyyəti sərhəddə təxribatlar törədərək, sonra isə baxın, Moskva heç nə eləmir pozası alaraq Rusiyanı Ermənistan cəmiyyətinin gözündən salmağa çalışır. Axı, Rusiya nə eləməlidir və nə edə bilər? Digər tərəfdən isə həmin hərəkətlərinin ardınca Fransaya gedib, fransız biznesini və investisiyalarını Ermənistanda daha çox görmək istədiyini dilə gətirir. Məqsəd aydındır, o bu yolla elektoratına mesaj vermək istəyir ki, əsas rəqiblərindən fərqli olaraq Rusiya pərəst deyil və Ermənistanı qərbə tərəf yönətməyə çalışır, açıq deyə bilməsə də. Rusiyada fil qulağında yatıb axır, heç nəyi görmür də, Paşik yaman pis oyun oynayır. Məncə bu dəfə başında çatlayacaq. Məsələ ondadır ki, Qarabağ ətrafındakı regional geosiyasi höcətləşmə getdikcə daha açıq şəkil alır. Macron sərhəd məsələsinə münasibət bildirəndə rusiyalı sülh məramlıların həmin əraziyə baş çəkmələri elə belə deyildi.
Erməni mediası bunun mənasızlığına diqqət yönəltməyə çalışsa da, məqsəd daha çox Fransaya, siz narahat olmayın, burada biz varıq mesajını vermək idi. Ermənistanın Xarici İşlər Nazirliyindəki yarpaq tökümünü nazirdən tutmuş mətbuat xidmətinin rəhbərinə qədər müxtəlif vəzifəli 4-5 nəfərin istifası da, güman ki, heç də təkcə deyildiyi kimi, Paşinyanın delimitasiya haqda razılaşmanı imzalamağa hazırlaşması ilə əlaqəli deyil. Anna Nardalyan getdi, onda gərək Twitterdə onu followşdan çıxarım. Başın sağ olsun. Məsələn, keçmiş nazir səbəbini göstərmədiyi sirli istifasına bu həftə belə bir aydınlıq gətirdi. Mən bu vəzifəni tutanda əsas meyar Ermənistanın milli maraqlarını, suverenliyini, müstəqilliyini qorumaq idi. İstifa verməyim də məhz bununla əlaqədardır ki, hər kəs qəti şəkildə bilsin. Bu nazirlik milli dövlət maraqlarına zidd olan heç bir ideya ilə, addımla, təşəbbüslə razılaşmayacaq. Ümid edirəm ki, gedərkən qarşınızda xəcalətli deyiləm. Səmimi görünmürlər. Çünki bir erməninin, lap qatı patriot erməninin gözü ilə baxanda, sərhədlərin delimitasiyası haqda müqaviləni imzalamaq, kapitulyasiya aktını imzalamaqdan daha ağır bir əməl deyil, ola bilməz. Və əgər bu adamlar kapitulyant Paşinyanla işləməyi normal qəbul edirlərsə, onda delimitasiya müqaviləsini imzalayan Paşinyanı qəbul eləmək olaraq xüsusi bir siyasi psixoloji çətinlik törətməməlidir. Demək ki, səbəb başqadır. Və ehtimallardan biri məhz budur ki, Xarici İşlər Nazirliyindəki yarpaq tökümü Paşinyanın xarici siyasət vektorunu yenidən şimaldan qərbə yönləndirməsi ilə bağlı ola bilər. Bu pisdir. Biz axı Facebookda hər dəfə yazırdıq ki, Azərbaycan Paşiki qorumalıdır. İndi Rusiya onun yerinə öz adamını gətirsə neyəcəyik? Onda lap pis olacaq. Siz Facebookda dünyanın bütün problemlərini həll edirsiniz, münasibət bildirirsiniz, təklif verirsiniz. Həyatda ən asan iş zaten budur. Paşinyanın seçkidə Rusiya pərəst bir figurla, məsələn, elə Kaçaryanla əvəzlənəcəyi halda nələrin ola biləcəyi isə doğrudan maraqlı məsələdir. Bir tərəfdən son vaxtlar Kaçaryan açıq şəkildə deyir ki, Ermənistan Azərbaycanla savaşa biləcək halda deyil və 10 noyabr bəyanatı da dəyişdirilə bilməz. İkincisi, 10 noyabr bəyanatı üç tərəfli olduğu üçün ona qarşı çıxmaq həm də sənəddə prezidentinin imzası olan Rusiyanın əleyhinə getmək deməkdir ki, Rusiya pərəst şəxsin bunu etmək ehtimalı Paşinyandan daha azdır. Burada bizi narahat eləyən daha çox psixoloji məqamlar ola bilər. Çünki əli Azərbaycan xalqının qanına bulaşmış Kaçaryan kimisi seçilərsə, bu ölkələrin arasında sadəcə olaraq uzun müddətli diplomatik və siyasi sükutun çökməsi ilə nəticələnə bilər. Bəlkə ona görə Rusiyada biznesmenlər seçkiyə qatılmaq üçün Ermənistana gəlirlər. Əvvəlcə Ara Abramyan, ardınca Tigran Arzakantisyan. Ola bilər? Maraqlı yanaşmadı, amma o da mümkündür ki, gedib Fransa biznesini Ermənistana dəvət edən Paşinyanın cavabında Moskva sadəcə olaraq bu cür adamların əli ilə Ermənistan iqtisadiyyatının orta təbəqəsində öz nəzarətini almaq istəyir. Hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, Ermənistan iqtisadiyyatının yuxarı təbəqəsi isə zaten Rusiyanın əlindədir. Tigran Arzakanatsyan Rusiyalı milyarder Arkadi Rotenbergin keçmiş arvadı ilə evlidir. Rotenbergin Putinin yaxın dostu olduğu, hətta onun haqqındakı Wikipedia məqaləsində də yazılıb. Belə adamlar təsadüfən varlanmırlar, təsadüfən boşanmırlar və təsadüfən evlənmirlər. Başqa ölkənin müxalifət partiyası ilə də təsadüfən yaxınlaşmırlar. Tigran Arzakanatsyanın Ermənistanda məhz Demokrat partiyası ilə ittifaqa girməsi maraqlı məqamdır. Yəqin ki, onun əli və maliyyəsi ilə Kreml Ermənistan müxalifəti daxilindəki təsir imkanlarını daha da genişləndirməyə çalışır. Bütün bunlar əlbəttə önəmlidir, amma həlledici deyil. Həlledici faktor budur ki, bölgədə daim güclü və möhkəm bir Azərbaycan olmalıdır. Dövləti də güclü olmalıdır vətəndaşı da. Ona görə də hər zaman güclü və möhkəm olar.